Keçmiş siyasi məhbus İstanbulda Meydi dənizdən tapılan Bayram Məmmədovun ölümü ilə bağlı Türkiyədən rəsmi açıqlama verilib. İstanbul polisi BBC-yə deyib ki, Bayram Məmmədov Moda adlanan ərazidə çəkələklərini dənizə salıb və onu götürmək üçün əyildikdə dənizə düşüb. Bir müddət çırpınıb, amma bədəni dərinlərə sürüklənib. İstanbul polisi bunun şahid ifadəsi olduğunu deyib. Hadisə mayın 2-sində saat 15:00 ətrafında İstanbulun Anadolu hissəsində sahildə baş verib. Polis deyib ki, mayın 4-ündə bayramın dostlarından biri İstanbul polisinə gedib və onun itkin olduğunu bildirib. Polis dənizdən tapdığı meydin fotosunu göstərib və bayramın dostu onu tanıyıb. Polis BBC-yə bildirib ki, bayramın Türkiyədə qalmaq icazəsi olub və bu zaman götürülən barmaq izi ilə cəsədin barmaq izi qarşılaşdırılıb. Bayram Məmmədov olduğu təsdiqlənib. Polisin məlumatına görə, Türkiyədə ölüm halı olduqda qanunən istintaq başlayır. Prokuror istintaqı başlayıb, amma polisin hesabatına görə Bayram Məmmədovun ölümü şübhəli ölüm deyil. Buna görə də prokuror da hesabatını yazandan sonra ehtimal edilir ki, istintaq başa çatacaq. İstanbul polisindən belə bildirilib.